ki bugün mühendisimizde bir mühendis bizim hala bu yönünde işleyen adamdı. Çok memnun mühendiklere de derdiklere varmadım ancak çok şahlam ki siz buradasınız. Yani bu çok değerli bir faktör aşağıda. Bugün bu bir insan psikolojisinde değişikliğe varmak lazımdı. Bütün hastalıklar şuurda yer alır. Şuurun mevzusu bütün hastalıklar. Ve çok şükür ki doktor bu məqamlara toxundu. Bugün aramızda belə gençlere çok azadır. Təsadüf olunur. Allah korusun bunları ve sizin alkışlarınızı inşallah yine Allah bunları koruyacak. Ve doktor bir şey nedenle size çatdırım sizin. Biz hayatta hadiselerin hamısı, mənim rəhmətli putadan bir doğul hayatı müşahidiyle bütün hikmetler orada yazır. Uşaq doğulanda bircə boylu olur. Yekeli ne boyda bir boyda. İnşallah bu doğuluşdur. Bu bölgecek ne boyda olur. İnşallah bu arzularla yaşayacak. Çok minnettarım size. Çok minnettarım size. Var olun. Çok sağ olun. Çok sağ olun. Minnettarım. Ve ben yine biraz çıkışlara fikir veriyorum uşaqlar, tələsmeyin. Burada hala bilsin necə, qoy uşaqları çıkış edemezsin kardeşler. Yani uşaqlar taçuşlar, kardeşler demektir. Ona göre, ben istedim ki, Mürvət müəllim de çıkış edilecek, Eldar müəllim gelsin çıkış edilsin. Sonra Kerem müəllim gelecek bura, Mürvət müəllim. Mürvət müəllim, siz de gelin bura, xahiş edirəm. Azərbaycan Pres, xahiş edin Mürvət müəllim, gəlin Mürvət müəllimə çıxış edin. Rəsmi çıxışlar olsun, sonra Kərəm müəllimin sözü, sadlı sözü çıxışdır. Tələsməyək, mən xahiş edirəm bugün heç kim buradan tələsməyək, getməyə tələsməsin. Mən şəxsən qulluğumuzda hazıram ki, hər kim hara lazımdır başına çatdıracağım. Çox sağ olun Hacı, minnətdaram ki, mənə də söz verdiniz. Bugün gözəl günlərdən biri, yəni Noruz bayramı günü. Gözel Göyçə əhalinin bir hissəsini burada görüşürük. Ağsaqqalımız Tapdıq müəllim burada iştirak edir. Biz Tapdıq müəllim başta olmaqla bütün burada iştirak edən İlyas Tapdıq, İlyas Tapdıq sizin deyim. İlyas müəllim iştirak edir. İlyas müəllim ağsaqqalımla bütün burada iştirak edənlər hamısının bayramı mübarək olsun. Göyçə haqqında mən deyə bilərəm ki, mən özüm Qayabaş kəndindənəm. Mən fəxrlə ayırmadan deyə bilərəm ki, indiki bir yaşa qədər müəyyən bir vəzifələrdə işləmişəm. Mən həmişə göyçəlilərinə fəxr eləmişəm. Ona görə ki, ali məktəbi qutaran hər bir göyçəli demək olar ki, tamamilə özündə oğludur. Həm savad cəhətcə, həm insaniyyətli, həm qabiliyyət, hörmət cəhətdən. Hər yerdə özlərində oğludur. Ona görə də eşq olsun. Mən ona görə həmişə fəxr eləmişəm ki, göyçədən olan hər bir vətəndaş bütün Azərbaycan xalqının qədrini bilir, biləcəkdir. Bayramımız mübarək, sağ olun, minnətdarım. Eldar müəllim, çox sağ olun. Mürvət müəllim, xahiş edirəm, gəlsin bura. Sonra Eldar müəllim, sizin bu qonşuluqdakı qardaşımız da gəlsin, xahiş edirəm, gəlin bura. Gəlin, qısaca çıxışlarımızı eləyək. Sonra Sabir Süleyman, Elman müəllim gələcək çıxış üçün. Hamınızı istəyirəm bu kasetdə təmsil olunaq. Qardaşlar da sözləri deyəcək, nə bizim mütəvvəli qardaşlarımız. Xahiş edirəm, gəl bura. Gəlin, özümüzü təqdim eləyin, bir də biz tanıyaq hamımızı. Buyur müəllim. Axşamınız xeyir olsun. Mən Göyçə mahallının Şişkaya kəndindənəm. Aşıq Rəhəmin nəvəsiyəm. Mən özüm Göyçədən 16 yaşımdan çıxmışam, getmişəm Zagatala kimi bir diyarda yaşamışam. Amma yəni qərbçilik həmişə mənim tarihimə yazılıb. Ermənistanda da elə Göyçənin özündə də mən uşaq olan müddətdə də özümü qərb saydım orada, qeyri-millət içində saydım. Mən gördüm təzikləri zadı. Güya Azərbaycanda mən bu qərbçiliyi görməyəsəydim. O da mən qismət belə yazdım ki, bunu da mən gördüm. Başqa millətlər içində düşdüm. Buna bahəm, mən Göyçədən bir saniyə, bir dəqiqə ayrı düşmədim. Qısa danışacağım. Bir neçə sonra mənim Zagatala'da qonaqlarım gəldi, göyçəllər. Mənə dedilər ki, saz, söz sənə yaddı. Mən oraya subut elədim ki, mənim evimdə sazın ekstrabediyası var. Bu doğrudan belə idi. Büyük gün də onu mən saxlayıram. Yəni, mən gəlim İzlam metrosunun qabağında Aşıq ensiklopediyası 12 plastika yazıza gələr satılırdı. Çox növbə ilə satılırdı. Mən həftələrlə növbəyə durub o plastikaları aldım və o günün bugünə kimi onun müasirləşmiş formalarında mən mümkün günü kompüterində də öz evimdə bunu saxlamışam. Düzdür, yaradıcı insan olmasam da belə texniki təhsil aldığıma görə mən şiirim, yaradıcılığım olmasa da, amma inanın ki, bir saniyədə şiirdən, sazdan aram düşməmişəm. Bütün həyatımda onu yaşatmışam. Bu günləri bu
Birincisi, aziz el oğlumları, bu bayramınızı tebrik ediyorum. İkincisi, bu güzel günü yaratan insanlara yürekten öz teşekkürümü bildirirəm. Ben bir həqiqət demək istəyirəm, bir neçə il qabağa başqa bir mahalın qəşəng bir onlar belə bir məclis yaratmışlar. Mən orada təsadüf iştirak elədim. Çox arzusunda oldum ki, Göyçənlərdə də belə bir dayaq nöqtəsi yaransın. Göyçənlərdə də belə bir ocaq yaransın. Göyçənlərin hər biri uşağına, körpəsinə kimi hamısı yaradıcı insanlardır. Öz nəzərində rəssamı da var, şairi də var, saz çaları da var, söz deyən də var, anlısı da var, hər şey var. Mən istəyərdim ki, bütün göyçənlərin, o sərrafların üzə çıxsın və belə bir məclis bugünkü gün yarandı. Bu hələ bir iki addımdır. Mən hamdan xahiş edərdim, çox xahiş edərdim ki, burada iştirak edən hər bir nəfər gələn dəfəyə, gələn növbəyə özümlə barabar əsl vətənpərvər, əsl göyçəli, əsl saz, söz, düşüncəli insanlardan 5 nəfər, 6 nəfər, yəni onların xəbəri yoxdur. Mən tanıdığım insanlar var ki, onlar yanırlar, odlanırlar bu həsrət üçün, amma onların xəbəri yoxdur. Amma mən xahiş edərdim ki, bu davamlı olsun. Bu davamlı olmaq üçün hər bir kəs özünün ətrafında olan göyçələri cəlb eləsin. Mən inanıram ki, bu məclis, bu addım çox büyük bir addım olacaq. Və bu həqiqətən də qələbə gətirəcək və çox gözəl təqdimlər verdilər ki, balalarını iştirak eləsin, doğrudan da belədir. Çox gözəl təqdim verdilər ki, disk olacaq. Mən diskin də çox bir tərəfdarıyam ki, bunu hər kəs öz dostuna, həyat yoldaşına, balalarına göstərəcək, qohumlarına göstərəcək və bu böyük bir nəticə verəcək. Mən bunu alqışlayıram və mən xahiş edirəm ki, belə bir gözəl addımla heç kəs dala durmasın, onsuz da bizim yəni, itirdiyimiz həyatda çox şeylər var. Biz bununla balalarımıza, gələcək nəslimizə, bizim kimliyimizi, varlığımızı biz sübut eləməyə Allah Tanrı belə bir şans verir. Bunu yaradıcılara, yaradan insanlara yenə doya da təşəkkürümü bildirirəm. Gözəl bir addımdır. Bu addımı da təkləməyək, yəni bir, necə deyirəm, bu addımın davamlı olması üçün mənə elə gəlir ki, kimin əlindən nə gəlir, bunu əsirgəməməli. Yəni, bu davam eləmək üçün həmi insani cəhətdən, həm maddi cəhətdən bu olmalıdır. Əks təqdirdə bu yavaş-yavaş sönüb gedər. Onsuz da hər birimiz hər yerdə nəyisə edirik. Elə bunu boğacaqdır, bu məclisdə, bunu şirinliklə, gözəlliklə, el sənətkarınla, ondan sonra balalarımızı, keçmişimizi, gələcəyimizi, o yaradıcı insanlarını ortaya çıxartmaqla, hətta mən bir şey xahiş edərdim. Burada bizim Ağsaqqal şairimiz var, xalq şairimiz var, İlyas Tapdıq. Onun imkanlarından xahiş edərdim istifadə olunsun. Loma mənim imkanlarından istifadə olunsun. Ozan məclisləri var. Sonra qəşək publisist, belə yaradıcı məclislər var. Orada da bizim bu məclislər mümkün daxilində reklam olunsun. Bilməyənlər televiziya vasitəsində bilsinlər, adresi bilsinlər, ünvanı bilsinlər və ən nəticəsi istəyərdim ki, burada həqiqətən qeydiyyat düzgün geçsin, qeydiyyat. Yəni, qeydiyyat elə belə qeydiyyat deyil ki, yəni, hamı iştirak eləməyi həm mənəvi zövq, həm də mənəvi borç bilsinlər bunu. Bunu davamlı olmaq üçün hər bir kəs çalışsın. Bu elə bir addımdır ki, elə bir hərəkətdir ki, bu hərəkət inanın ki, bütün nəinki Qərbi Azərbaycan mən demirəm, mən uşaqlarıma Qərbi Azərbaycan unutturmuşam, mən Qərbi Azərbaycanlar dedirdirəm. Hətta uşağım ilisi doxur, deyir ki, baba, düz demirsən, deyirəm, xeyr, sən məndən çox bilə bilməzsən, biz Qərbi Azərbaycanlarım. Bu qərib Azərbaycanların hamısında rayon bu silsilə kimi hamısının daxilində qanına qopmuş olaq. Mən təşəkkür edirəm, çox sağ olun, çox alqışlayırım ürəkdən. Bu davamlı olmaq üçün hər birimizin borcumuzdur və hər birimiz üzərinə düşən yükün öhdəsindən mütləq gəlməliyik. Qarşınız davamlı olsun, çox sağ olun, təşəkkür edirəm. Sağ olun, bir daha axşamınız seyir olsun. Mən Göyçə mahalının Zərkən kəndindənəm. Uzun müddət Ali Məktəb Qutana Sumqayı şəhərində yaşamışam, indi Bakı şəhərindəyəm. Eldar müəllim himayədarlığından hansı ki Sumqayı şəhərində yaşayır. Bugün
demək olar ki, sevincimin həndi yox idi ki, saat 5-in yarısı mənzən yolundu ki, bugün göyçənlər tədbir keçirir. Dedim, ayə, sənin qadınlarım, onu kesirən oğlum başına dönüm. Onun yaradıcılarına qurban olum. Yəni, bunu, bu həsrəti biz bugün yox, bunu neçə il bundan qabaq edəməliydi. Bugün mən Hacı Loğmana öz təşəkkürümü, doktora öz təşəkkürümü, minnətdarımı bildirirəm ki, bugün Hacı bir gözəl söz dedi ki, uşaq körpəlikdə balaca, yəni bugün o ilkin doğuş günüdür. Mən bu doğum günü münasibətlə hamımızı təbrik edirəm. Hamımızı təbrik edirəm ki, qoy bu ulu Miskin Abdal ocağının inkişafı, yəni Göyçə elinin yığışmağı bugündən təməli qoyulub. Yəni 18 mart elə bir gözəl tarixdir ki, qoy bu qoyulan tarix nəsildən nəsilə örnək olsun, nəsildən nəsilə keçsin. Bugün tam baş ağrıtmaq istəmirəm, hamınızın qadağınızı alın, başınıza dönün. Yəni bu şehir poeziya demək istəmirəm, mən də poeziya vurğuluyam. Amma kimyacı olduğuma görə elimdən danışa bilərəm. Və gözəl bizim tarixçi bir şahlar və gözəl bir söz dedi, bütün ensiklopediyanı açdı danışdı Göyçənin. Yəni Göyçədə olan, Göyçənin yatdığı, elə yatmış oğlanları var ki, Allahımız and olsun, onu Hacı Loğman gözəl dedi ki, disk veriləcək. Onu valla, hamı heç bu zal yox ey, 10 dənə belə zal da tutmayacaq. Bugünkü doğuş günümüz mübarək olsun, Hacı səni təbrik edirəm, Hacı qurban, yəni bugünkü günə görə minnətdarımı bildirirəm, sağ ol. Mən də hamınızı salamlayıram, xüsusən bu məclisin təşkilatçılarına təşəkkür edirəm. Burada musiqiçilərə, xüsusilə aşıqlara bir göyçəli kimi öz təşəkkürümü bildirirəm. Eşq olsun sizlərə. Amma mən bu məclisə gələndə biraz sönük gəldim. Belə sönük gəldim ki, mən düşünürdüm ki, zal dolmayacaq. Təəssüflər olsun ki, düşündüyümdən də az oldu. Bu göyçə işıq idi. Bu şükür Allaha. Göyçəlilərin hamısını Bakıya yıxsalar, Bakı tutmaz. Bu bizim passivliyimizdir. Bununla barışmamalıyıq. Biz bununla barışmamalıyıq ki, biz bugün göyçəsiz qalmışıq. Biz elə rahatlanmışıq ki, elə bil ki, elə belə olmalıymış. Yox. Biz hələ bunun ağrısını bir neçə illər bundan sonra hiss edəcəyik ki, biz göyçəsiz qalmışıq. Biz gör nə vəziyyətdəyik ki, biz babalarımızın məzarını ziyarət edə bilmirik. Bu özünü kişi sayan hər bir türk üçün narahatçılıqdır. Biz bugün dünyadan köçənlərimizi öz doğma ruhlarına qovuşdura bilmirik. Bu bizim ağrılı yerimizdir. Ona görə biz bu belə məclislərə daha çox gəlməliyik. Bu təbliğatı daha çox gücləndirməliyik ki, bizdən sonra gələn nəsil, biz bir şey eləyə bilmirik, bizdən sonra gələn nəsil bu Azərbaycanın yaranan imkanlarından istifadə eləsin. O torpaqlara sahib olsun. Bugün bizim möhtərəm prezidentimiz də dəfələrlə çıxışlarına deyir ki, bizim imkanlarımız çoxalıb, bizim imkanlarımız güclənib, bizim dünyada mövqeyimiz güclənib və biz bundan istifadə eləməliyik, gələcək nəsli istiqamətləndirməliyik ki, bizim torpaqlarımız var, bizim göyçəmiz var. Bizim nəinki göyçəmiz, bizim Qərbi Azərbaycanda bugün erməni tapdağında olan neçə-neçə mahallarımız, qədim türk mahalları var, Oğuz evləri o mahallarda at oynadıb, o mahalların qeyri-şərtsiz, şəriksiz sahibi olub. Bu son əsrlərdə meydana çıxan, Qafqaza gələn ermənilər bugün bizi yersiz, yurtsuz qoyub. Biz bununla barışmamalıyıq. Biz narahat olmalıyıq. Biz bunu hədəf götürməliyik ki, biz o torpaqların sahibi olmalıyıq. Bax, bu mənada bura yığışanlar, təbliğatı artırmalısınız. Təbliğat çoxalmalıdır. Bu belə məclislər, bu belə yaranan ocaqlar, bu çoxalmalıdır.
ona göre ki, büyün kurup miskin abdal ocağı yaranır. Sen başka bir mahalda hansısa bir meclis, ocak bu yaranmalıdır. Ve belirliyle biz o torpaqlarımızın kaytarılması uğrunda mübarizeye başlamalıyız. Bu bizim hakkımızdır. Bu bizim borcumuzdur. Biz bu hakkımızı yerine getirmeliyiz. Ben yine bir daha bu teşkilatçılara teşekkür ederim. Çalışın. Bu belə təşkilatların sayı və keyfiyyətini, dəyərini çoxaldın. Və belə ümid varam ki, bu Novruz ərəfəsində meydana gələn bu ideya, bu miskin abdal ocağı uğur qazanacaqdır. Və bu minvanlardan sizdən müvəqqəti ayrılıram. Başqa tədbirlərimizdə görüşənə qədər. Sağ olun. Salamat qalın. Çox üzr istəyirəm. Qərbi Azərbaycan qələsini 2 ilə yaxındır Mürvət öz dükanını satdırıb onu. Yəni o 2 il öz hesabına, yəni ona qədər kimsə kömək edirdisə, daha kömək edə bilmədi, o məcburən öz dükanını satdı. Dedim, bəs niyə belə elədin? Dedi, Arif, evimdə satacam, tək ki Qərbi Azərbaycan yaşasın, onun içində də göysə. Həmişə bu Qərbi Azərbaycan qələsinə üzv olun. Buna abinə yazılın. Və həmişə mənəvi dayaq olun ki, biz də sizə görə güvənək. Yəni, bax, mən xaricə çıxıb gedirdim. Mənim məhz xaricə getməyimin qarşısını alan Mürvət oldu. Sağ olun. Çox sağ olun. Bir dəqiqə xaric edirəm, Mürvət var. Bir dəqiqə belə götürür ki, mən gələn dəfə yenə hər ayın 18-i biz burada görüşəcəyik. Gün təyin edirik. Hər ayın 18-i. Neçəndə günə düşməyə fərqi yoxdur. Axşam görüşürük bura. Baxarıq ki, günün başqa vaxtına düşər Rəşidin toyalar, orada banket zalı var. Bunu eləyəcək. Problem yoxdur buna. Hər ayın 18-i və mən anketlər hazırlayacağım. Hər stola gələnləri belə təşkilatlanacaq. Onları yazacaq, adamlar orada kimlər iştirak edir. Və çox gözəl Mürvət müəllim qeyd elədi. Qərbi Azərbaycanlılar həmişə Ulu Öndər Heydər Əliyev siyasətinin arxasında durublar. Onu dəstəkləyirlər və onun seçilməsində böyük dayanırlar. Və biz də həmişə o siyasəti dəstəkləyəcək və Ulu Prezidentimizin İlham Əliyevin siyasətinin arxasında deyənərək biz Göyçəni qaytaracaq, Zəngəzuru qaytaracaq, Qərbi Azərbaycanı qarşılayacaq. Bu iki günümüzə mübarəkdir, alqış deyirik. Mürvət müəllim, sizə yaxşı ol, çox sağ olun, minnətdaram. Çünki bizim məqsədimiz dövlət siyasətini dəstəkləmək, dövlət cünə qurulunda müasir gənclik tərbiyəsində böyük əhəmiyyət kəşf eləməkdir. Bax, budur məqsədimiz. Bizim gənclər vətəndaş olmağı bacarmalıdır. Göçəli olmağı, böyük Azərbaycanlı olmağı bacarmalıdır. Xanım bəyək Türkün bayrağını elə belə demədi. Bunlar hamısı ilahindən bir qismət olaraq gəldi bura. İlyas müəllim görsünüz, bizim aqsaqqalı nə gözəl izah elədi. Yəni, onun ruhunu nə qədər sarsıldı ki, bu mahnı. Əhsən o qızların da istedadına ki, o mahnını yerində oxudur, İlyas müəllim. Çox sağ olun, minnətdərəm və burada aşıqlarımıza bir yer verək, yenə bir ruhumuz biraz səzələnsin inşallah. Sonra Sarı Süleymanla Elva çıxış edəcək, əmə oğlanları qəşək. İllər xəstəsi canın, yar gəldi qalx ayağa.
sevgili yardan getirir. Çağırdım deyir Şahı Merdan'ı. Allah size yar olsun, imam size yar olsun derler. İllər xəstəsi canım, yar geldi qalx ayağa. Ağa olan qulunu salmaz nəzərdən, salma nəzərindən, ay ağa mənim. Kamil ofçu, onun görcək sinaya. Oxu dərsin əzəl başdan sinaya, elmi olumla ölüm dünyasına qədər oxu. Aşık deyər sinaya, tər dəmlaya sinaya, xəstənin gözü düşmüş yetkin nar, tər sinaya. Ömür azaldı vədə yetdi sin aya, bir gündə fükərlər ay ağa məni. Geçsin dadınıza, yetti deyir dadıma. El askerem dada geldi budu yar. Bayguların məskənidir bu diyar. Aşık diyar budu yar, gül besleyen budu yar. Canımı sadaka veririm, olanın budu, başka çarem yoktu. Canımı sadaka veririm, kabul dursa budu yar. Al xəncəri bağrım başım budu yar, erisinde salma ayağa. Məni birinci gülünle gel görün.
xəstəsinə dərman nə lazım? Onun ki təbibdən şarası yoxdur. Əhli kef nə bilir xəstə nə çəkir, onun ikisinə də yarası yoxdur. Zərgərlər zər atır ağıllı zəli, ağılın qədrini nə bilər dəli. Öyündə saxlama nadan dilibəri, onun ki bənadan vəfası yoxdur. Daşqının ilhamı göylərdən aşır, aşqlar sazında mindastan qoşur. Ehtiyac kəz baxır, dost uzaqlaşır, kimin ki cebində parası yoxdur. Bəhmən əlini qaldırır, deyir ki, ey daşqın, ruhundan qələmindən cazə istəyib, mən də belə yazıram. Dünyada nə qədər dərdəhli varsa, vallah mənə artıq yarası yoxdur. O qədər ah çəki bağlamışam ki, daha gözlərimin qarası yoxdur. Daha nə yoxdur? Çox gözəl qələm əhlidir. Elmanın da bir şeirlər var.
O da bizim köktendi, rəhmətli atası Ələbi də çox gözəl şiirlər yazılır. Onun haqqında kitab da buraxmışıq. Sarı Süleymanın yaxınına hazırlaşıq kitabını buraxmaq. İndi qələminə bələdələsiz görür nə yazır həm oğlanları. Və Füzuli müəllim gəlsin bura, Seyid. Gəl bura. Gəlsən, bu həm oğulları tanımırsan. Gəlsən, onlarla da tanış ol. Sən də ürək sözlərini sazına deyəcəksən. Kərəm haradadır? Kərəm. Kərəm. Buyurun çıxış edərim. Sarı, sən başla bir ki. Elə bir maraqlı şey deyim. Sarı çox gözəl çalıb oxur da çox qəşəng səsi var. Sarı belə təhrib edir ki, İlyas müəllim hansı havanı oxusa mən də o havanı oxuyacağam. Qaba-qaba oxuyacaq. Buyurun. Zəhmət çəkib bu məclisə gələnlərə salam olsun. Salamımı qəbul edib alanlara salam olsun. Hamınıza salam olsun. Axşamınız xeyir olsun. Nəvruz bayramı münasibəti ilə hamınızı təbrik edirəm. Hamınıza xoş gəldin deyirəm. Allahdan arzum budur ki, Göysə mahalının bütün nə qədər ki sakinləri var, onlar yenə qayıdıb Göysə mahalına gələ bilsinlər. Bu məclisin bütün yaranmağını mən çox şadım. Bu məclisi genişləndirmək lazımdır. Bu məclisi bizim nə qədər ki imkanımız var, nə qədər imkanlı adamlarımız var. Bu adamların arxasında biz durmalıyıq, yoldaş olmalıyıq, bir yerə yığılmalıyıq. Bu məclisi genişləndirib Göysə mahalının adını bütün hər bir yerdə yaymalıyıq və qaldırmalıyıq. Bugün Göysə mahalında yazanlar, şeir yazanlar çox olublar. Ancaq bu mən elə hesab edirəm ki qaşqın olmağın nəticəsindən dərddən yazıblar bunlar. Mənim babam, atam, özüm, uşaqlarım 4 nəsil qaşqında olur. Ermənilər qovublar. 4 dəfə qaçmışıq. Mən özüm qoylarda Toz rayonunun qoylar Sarı kəndində anadan olmuşam. Adım Sarıdır. Mən dağlar oğlam, adımdır Sarı. Ağarıb başımda dağların qarı. Elə unutmuşam, qoca dağları çıxıbdı yadımdan adı dağları. Bunu mən qaçqında yazmışam, mən şair də öyləm. Sarı, sənə başqa da bir dəfə bu uşaq suda kəsilir. Orada deyir ki, evdə yalça alıram uşaqlar sizi itimə qoymağa yal da tapılır. Xarir bu şeydir, çox maraqlı bir ev alam. Her şeyini deyir, deyir. Gəl dalqağın, sarı dalqısı da o şeyini deyilsin. Çox dəhşət bir şeydir o. O qaçqında çox əziyyətlərə düşar olmuşam və dərddən məcburiyyət qarşısında bu şeyləri yazmışam, yararım öz-özünə. Gəncək ötmüşəm artıq ildən. Çörək, su almağa pul da tapılmır. Mal qoyun satılı çıxıbdır əldən, uşaqlar salmağa mal da tapılmır. Bu torpağın çoxu azı cəhənnəm, payızı cəhənnəm, yazı cəhənnəm. Bu iki fəsildə yaxşı fəsil yox. Payızı cəhənnəm, yazı cəhənnəm. İşığı cəhənnəm, qazı cəhənnəm, ocağa atmağa kol da tapılmır. Qaloş yığıb, ocaq qalırdı. Qaz yox idi, işıq yox idi, 92-ci ildir mən bu şeir yazandım. Mülk əndazəyə hər yerdə dolurlar. İflasa uğrayıb o gözəl pullar. Çoxalıq kirələr, kəsilib yollar, qaçıb qurtarmağa yol da tapılmır. Zalim fələh məni didərgin salıb. Var dövlətimi əlimdən alıb. Dövlətdən damazlıq bir tövb qalıb altına qoymağa fal da tapılmır. Sarının baxdığından qış da pis keçir. Sarının baxdığından qış da pis keçir. Zavodlar bağlanıb, iş də pis keçir. Arvat yal çalanda körpələr isir, qapımdakı itə yal da tapılmır. Sağ olun, başınızı ağrıb deyin. Bir şeyi deyin. Sarı, sən adlandı yəni. Deyir ki, uşaq üstündən kəsilib gəldi ki, ata 200 dolar pulus deyirlər. Mən nə tərəf edəcəm? Deyirək, bu şiirə fazlım gedim, müəllimə verdim. Müəllim dedi, müəllim, bunu kim yazıb? Deyirək, mən yazmışam. Deyirək, get yaz uşağa 5 yazıb. Həqiqət belə olur. Doğrudan olur, beləsi. Sarı Süleymanam, dolmuşam yaşan. Ömrü bənnalıqla vurmuşam. Yox, Sarı Süleymanam, sirdaşam daşa.
ömrü bənnalıqla vurmuşam yaşa. Oğul çalış sən tə, həyatda mənim tək yaşa. Ömrüm boş yerə sürəndən olma. Belə bir gözlə şehir də var. Kaç edirəm şehir dedi. Buyur sarım. Ey oğul, yatmışsan yuxudan ayıl. Qəflətdə qatırı satandan olma. Diri cərgəsində salamazsa yatağa girməmiş yatandan olma. Sözü eşitməyə